tür xəbərlər paylaşdığımız üçün erməni şərəfsizlər kanalımızı şikayətə spam edirlər. Sizlər xahişin videolarımızı maksimum səviyyədə bəyənək ki, dəmir yumruğu unutmasınlar. Şərhlərdə böyük hərflərlə Xankəndi Azərbaycandır yazmağı unutmayaq. İranın Tabas şəhəri yaxınlığında qatarın reyslərdən çıxması nəticəsində azı 17 nəfər həyatını itirib, 50-dən çox yaralı var. Mətbuat az xəbər verir ki, hadisə zamanı qatarda 420 sərnişin olub. Rəsmi dairələrin məlumatına görə qəza zamanı 4 vaqon reyslərdən çıxıb. Əraziyə təcili yardım briqadaları cəlb edilib. Hadisənin səbəbləri araşdırılır.